Bu videonu direktimə gələn gündə onlarla videoya cavab olaraq çəkirəm. Qorxan müəllim, bizim problemimiz var. Psixoloqa müraciət eləyək, koçların yanına gedək, yoxsa mentorun yanına? Dostlar, ilk öncə biz bu suala cavab vermək üçün bu 3 üç konsept arasının fərqi dəyi bilməliyik. Afuslar olsun ki, bəli. Bu gün bizim ölkədə bəzən görürsən ki, adam depressiyadan əziyyət çəkir, koçun yanına gedir. Ter flan koç var, flan kəsi sağaldıb, müəllim. Mən də onun yanına getmək istəyirəm. Və yaxud da ki, tərsinəsi. Adam zehniyyəti normaldır, heç bir problemi yoxdur deyək ki, amma karyerasında müəyyən bir çətinliklər yaşayır. Məqsədi yoxdur, hansı halətlərdə istifadə edəcəyini bilmir, konkret plan üzrə işləyə bilmir, motivasiyası ilə əziyyət çəkir, vərişlər yarada bilmir və s. deyir, mən psixoloqa gedirəm, psixoloq mənə kömək edir. Başlar. Baxın, bu iki insan yanlış yerdə həqiqət axtarırlar. Çünki birinci insanın, yəni xəstəlikdən əziyyət çəkən insanın, koçun yanında heç bir işi yoxdur. Nə olmamalıdır. Eləcə də normal zehniyyətə sahib olub, lakin karyerada müəyyən bir enişlər yaşayan insandır. Psixologiyanın da bir şey olmamalıdır. Gəl isə bunu mən bir misal üzərindən izah edim. Fərz edək ki, sizin belə bir hədəfiniz var. Siz dağa çıxacaqsınız. Düzdürmü? Hədəfiniz hansısa bir dağı fəth etməkdir. Burada bizə görəsən, koç lazımdır, yoxsa psixoterapevt, yəni həkim və ya da ki, indi nə deyirsiniz, psixiatr və sairə. Yoldaşlar, bu aslıdır sizin hazırki vəziyyətinizdən və sizin ehtiyacınızdan. Əgər bu günləri sizin o dağa çıxmaq üçün yetəri qədər fiziki hazırlığınız yoxdusa, bədəninizdə ağrılar varsa, bu bədən, zehniyyət demirəm, Bu bədən o dağa çıxarkən səni yarımçıq qoyacaqsa, sən həkimə müraciət etməlisən. Aidındırmı? Sənin qorxuların varsa, deyək ki, sən panika ataq xəstəsisənsə, kişi bir qarşına çıxan baryerdən panikaya düşəcəksə, yəni panika ataq xəstəsisənsə, sənin koçun yanında nə işin var? Sən təbiqi psixoterapevtin yanına getməlisən, psixoloqun yanına getməlisən. Yəni dolayısıyla psixoloqlar sizə sizdə olan travmaları həll etməyə kömək eləyəcəklər. Yəni onlar daha çox problem hissəsindən köçlənəcəklər. Yox, əgər mənim bu günləri elə problemim yoxdursa, Mən dağa çıxmaq istəyirəmsə, lakin ora necə çıxacağımı bilmirəmsə, yəni texnikaları bilmirəmsə, strategiyaları bilmirəmsə, o zaman bəli mənə məndən öncə o dağı bəlkə 100 dəfə fəth etmiş koç lazımdır. Çünki o koç mənə o dağa çıxmaq üçün addım və addım nələr lazımdır, hansı əşyalara ehtiyacım var, dağa çıxarşən başıma nə gələ bilər, onlara qarşı necə reaksiya sərgiləyəcəm, hamısını verəcək. Aydın yolu var. Bax, məsələ də budur. Bu günləri, dostum, əgər sənin heç bir sıxıntın yoxdursa, psixoloji cəhətdən Motivasiya səzgiliyi çoxda yaşamırsan. Problemlərin yoxdur, sadəcə darxırsan, deyirsən ki, mən özümü tapa bilmirəm. Mən bilmirəm hansı peşəni seçim. Mən bilmirəm hansı ixtisası seçim. Mən bilmirəm hansı sahədə uğurlu ola bilərəm. Budursa sənin sualların. Sənin getməli lazım olacağın yer psixoloq deyil, koçdur. Çünki koçların ən əsas vəzifəsi insanların özlərinin də görmədikləri potensialı üzə çıxarmaqdır. Bu əslində çox böyük bir bacarıqdır. Yeri gəlmişkən mən koç deyərkən gözünüzü yumub elə qarşınıza çıxan ilk insanın daşı iç özünə coach edən insanın yanına getməyi nəzərdə tutmuram. Siz coachları ilk öncə diqqətli şəkildə nəzərdən keçirməlisiniz. Məsəl üçün mənim kimi bu günləri 25-27 yaşında olub özünə live coach edən insan gülməlidir. Yaşam coach, yəni 27 yaşlısa nə yaşadı ki, live coach oldu? Çünki necə deyirlər, Avropa standartları ilə baxanda coach olmaq üçün ən azından sizin 40 yaş üstündə olmanız və təcrübələrlə zəngin olmanız lazımdır. Buna diqqətli olun. Yəni bir kitab oxudumsa bax coach etdim, yox, bu bizə lazım deyil yoldaşlar. Yəni şəxsin özünün co özünə coachlayan baxın təcrübələrinə. Dostlar, hər birinizi şəxsi inkişaf mövzularında yaratdığım möhtəşəm premium kitab qullasələri platformasına dəvət edirəm. Əgər siz də bu günləri müxtəlif sahələrə aid biznes, marketinq, satış, psixologiya və digər mühüm mövzularda Dünyada ən çox satılan kitabların xülasələrini dinləmək istəyirsinizsə, bizim klubumuz məsələ sizlər üçündür. Klub çərçivəsində biz hər ay 3 və ya da ki 4 möhtəşəm kitabı sizə təqdim edəcəyik. Mən kitabları oxuyacam, hər kitab barədə 3 saat geniş təfərrüatlı şəkildə o kitabı sizə xülasə eləyəcəm və yeri gəlmişkən bütün görüşlərimiz rekord olunur və siz sonradan da hətta o görüşlərə tək diqqətli, sakit şəkildə baxa bilərsiniz və daha bir əlavə təqdim edəcəyim hər kitabın 3 saatlıq xülasəsi sizlərə 15-18-20 səhifə civarında PDF şəklində də yazılı formatda Azərbaycan dilində təqdim ediləcək. Həyatınızı dəyişəcək premium kitab xülasələri klubunuzda hər birinizi gözləyirəm. Və görəcəksiniz ki, sözün əsl mənasında olan o koç sanki sizin içinizdən sizə xəbər verəcək. Sizə sizi elə faklarla üz-üzə qoyacaq ki, siz deyəcəksiniz ki, ya, bu adam görəsən yaxşı mənada seyrbazdırmı? Bulardan bilir. Bu mənim içimi necə hiss edir? Am burda əslində təcrübəvi bir məsələ yoxdur. O sadəcə sənin bu gün keçmək istədiklərin və sənin yaşadıqlarını yaşamış insandır. Mənə dəfələrlə psixoloji pozğunluqlardan əziyyət çəkən insanlar müraciət eləyirlər və burada bir haşiyə çıxım deyim ki, baxın, bəli, koçlar hərninə qədər də travmalarla məşğul olmasa da amma e, mental coach deyilən bir şey var. Yəni mental məsələlərdə kömək edən coach. Bunlar kimlərdir? Bunlar əslində biraz coach kimi, həm də mentor idilər. Məsələn, mən özüm bilirsiniz, mən fərqli-fərqli vaxtlarda bunu paylaşmışam. Bəzi psixoloji problemlərdən əziyyət çəkəndə o yolları keçmişəm. Addım-ba addım bilirəm ki, nə yaşayırsan, nə hiss edirsən, nə... burada mən coachluq edirəm, amma yerinə deyirəm, mənim məsuliyyətim sizləri sağaltmaq deyil əslində. Yəni sağaltmaq dediyim kimi baş verir bir növ tibbi məsələlərdə ilk öncə psixoterapiv işləməli. Onun konkret olaraq bu işdə praktik sə təcrübəsi, diplomu necə deyirlər, nəzəri biliklər olmalıdır. Bu çox önəmlidir. Yəni psixologiya məktəblərini bilməsi lazımdır. Başlayaq psixoanalizdən qutaraq kognitiv terapiyədə bilməlidir. Coachlar amma bunu bilmələri şərtdir yoldaşlar. Aydındırmı? Və qısaçı olaraq bir mentor haqqında da öz təəssüratlarımı sizin paylaşım. Yəni mentor kimdir? Mentor əslində bu günləri daha çox tələbatı olan bir sahədir, lakin mentorun ə, əsas vəzifəsi bundan ibarətdir ki, diaçim məsələn mən bu gün kompüter elmlərində artıq bir sıra uğurlara nail olmuşam və arxadan gələn bir gənc lər vardır. Universitet tələbələri vardır. Hə, onlar bu günləri koça verməyə pulları yoxdur. Psixoterapevt də onlara lazımdır. Hə, mən bir artıq onlardan bir 2-4 addım irəlidə olan insan kimi onlara mentlüyig edirəm. Bunu oxu, bunu belə ilə, onu elə ilə burada fikirləş. Bu bəzən hətta pulsuz ola bilər. Məsələn, mənim bu gün my mentor səhifəmin, imu men səhifə olaq vəzifəsində mentırlıqdır. Mən buna görə heç kimdən ödəniş almıram. Kitab xülasələri ayrı, o bir xidmətdir. O koçing deyil, nə də psixoterapevtlikdir. Sadəcə kitabda olan məlumatları sizlə bölüşməyimdir. Amma səhifə adına bax bu video mövzunun çəkilməsi bu mentorluqdur. Mən sizə, yəni sizdən bir balaca bu mövzularda, indi bəzilərinizdən təbii ki, öndə olduğuma görə sizi bəzi əsas anlayışlarla tanış edirəm ki, bundan sonrakı qərarlarınızı doğru şəkildə verə biləsiniz. Hər birinizə uğurlar, görüşərik.